bərəkət gətirən torpaq çərşənbəsi. Keçib çillələrin qara qışından, sırsırə qatından, buz baxışından, buğlanan torpağın hər qarışından, ilahi rəqqamı oxşayan gözə. Arzum budur ki, Azərbaycanın dilbər güşəsi olan Qarabağımız azad olsun. Azərbaycanın ərazi bütövlüyü bərpa olunsun. Əminəm. Əminəm ki, möhtərəm prezidentimiz İlham Əliyevimizin rəhbərliyi altında bütün işğal olunmuş torpaqlarımız azad olacaq. Şuşada, Qarabağımızda bu cür böyük bayram şənlikləri edəcəyik. Bayramınız mübarək olsun. Doymaq olmur sənin ləfafətindən, bircə diləyim var səxavətindən, yurdumu ayırma naz neymətindən, Nowruz səhərində nazlanan gözə. Bugün ilaxır çərşənbəsidir. Çərşənbəniz, eləcə də Nowruz bayramınız mübarək. Qoy bu bayram ölkəmizə firavanlıq, sülh və əminamanlıq gətirsin. Bakı şəhər icra hakimiyyəti Azərbaycan xalqını qədim tarixə malik olan Nowruz bayramı münasibəti ilə təbrik edir.